sırasını, ha belə eyni bir neçə nişanı qrupdakı sıra sayını bildirir. Təhlükəli xarakteri xəbərdarlıq nişanı üzərindən göstərir və mənası kifayət qədər asan başa düşülən rəmzlərlə ifadə olunur. Konstruksiyanın mühəndisi James Hogg
idi. Işıqların iki rəngi var idi və rəngləri keçid ses siqnalları ilə baş verildi. Sizdə şişkişər kutuda oturan polis təmini idarə olunurdu. Uşaqlar, 1920-ci ildə isə ilk dəfə olaraq üç rəngi, qırmızı, sarı, yaşıl ışıqlar, Işıqlar Detroit və New York şəhərlərində quraşdırılmışdır. Bu ixtiranın müəllifləri William Potts və John Harris idi. Avropada ilk dəfə olaraq Işıqlar 1922-ci ildən sonra quraşdırılmağa başlamışdır. Bəzi uşaqlar deyir ki, Işıqlarda niyə məhz qırmızı, yaşıl və sarılarda istifadə olunur? Bu rəng gündüz və gecə yağışda və dumanda yaxşı görünür. Qadın şəhərci üçün isə ideal rəng hesab edilir. Yaşı rəng isə qırmızıdan tamamilə fərqli seçilir. Onları ayırmamaq mümkün deyil. Bu iki rəngin arasında sarı rəng də var. Sarı rəng isə çox diqqət cəzbədən rənglərdən biridir və sürücülərə diqqətli olmalısın. Yanır, sönür, durmadan, yaşıl, qırmızı, sarı, saxlayır bizi qəzadan, svetoforun ışıqları. Bir dayan, yolu keçmə burada, keçir altı keçirdə, uzaq ol təhlükədə. Qaçın, qaçın, ay şartın, yolda belə oynamazlar qaydalara, əməl edib oynamağa aparkır. Keçidlərdən keçəndə hara gəldi boylanma, keçidlərdə yubanma, sən təhlükə yaratma. Vəzifə sürəndə sükanı buraxma sən, 14 yaşın yoxdursa yolda sürə bilməsin. Topu küçəyə atma, onun dalınca qaçma. Qalar təkər altında, nə edərsən sanında. Avtobusdan düşəndə çalış arxadan keçsən. Tramvaydan düşəndə qabaqdan keçməz. Yeraltı keçidlərdən və yaxud keçid göstəriciləri yerləşdirilmiş yerlərdən keçin. Yol keçməzdən əvvəl sağa və sola baxın. Özümüzü və əzizlərimizi sevək, yol hərəkət qaydalarına əməl edin. Qaydalara əməl edin.